Маємо певний позитив в Запорізькій області, де президентлер Володимир Зеленский ve Emmanuel Macron Ukrayna'nın Avropa İttifakı'na dahil olması perspektiflerini, eləcə də Ukrayna ve bütün Avropa için təhlükəsizlik təminatı ile bağlı müzakirələr aparıblar. Bu barədə Zelenski video müraciəti zamanı məlumat verib. Yelisey Sarayının mətbuat xidmətinin yaydığı açıqlamaya görə, iki ölkənin liderləri cəbhədəki vəziyyəti, həmçinin Kiyevin hərbi texnikaya olan ehtiyacını, siyasi və maliyyə dəstəyi və humanitar yardım məsələlərini müzakirə ediblər. Son vaxtlar ən çox narahatlıq doğuran məsələlərdən biri Ukrayna limanlarındakı vəziyyət və taxıl ixracı ilə bağlıdır. Afrika Birliyinin prezidenti və Senegalın dövlət başçısı Macky Sall Ukraynadan taxıl ixracını təmin etmək üçün rəsmi Kiyevi Odessa limanlarını minalardan təmizləməyə çağırıb. Müharibənin səbəb olduğu taxıl ixracı problemləri ilə əlaqədar Afrikada taxılın qiyməti artıb. Bu, iqlim dəyişikliyinin fəsadlarını daha da qabardıb və qitədə sosial narahatlıqlar riskini artırıb. Qeyd edək ki, dünyada taxıl ixracının 30% Rusiya və Ukraynanın payına düşür. Afrika Birliyinin prezidenti bildirib ki, Ukraynadan taxılın ixracı bərpa olunmasa, Afrika dəhşətli aclıqla üzləşə, bu da qitədə sabitliyi poza bilər. Bir qədər əvvəl rəsmi Moskva da Ukraynanı Odessa limanlarının yaxınlığındakı əraziləri minalardan təmizləməyə çağırmışdı. Rəsmi Kiyev isə bunun qarşı tərəfə limanlara hücum etmək fürsəti verəcəyindən ehtiyat edir. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.